Hörmətli dostlar, buyurun baxın. Lider televiziyası məşhur saatsazı çəkilişə gəlib. Allah onların canlarını sağ eləsin. Məni yada salırlar, bütün televiziyalar sağ olsun hamısı. Hamısı var olsunlar. Hamısı var olsun. Bu da Könül xanımdır. Aparıcıdır. Allah canlarını sağ eləsin. Təşəkkür edirəm hamısına. Baxın, bu da mənim iş yerim. İndi Allah qoysa bir iki günə bu televiziyada gedəcək inşallah. Sağ olun olsun. Sağ olun olsun. Mən də özümü də çəkim. Mən də usta hacı. Sağ olun, sağ olun, sağ olun.